hayat yoldaşının arkasınca Azerbaycan'a geldi. İki kız balası ve kohumları Gürcistan'da kaldı. Sveta evladları ve kohumları ile niye yüz yüze gelmek istemir? Nevelerini uşaq evine vermek isteyen azad kişi. Onu bu addımı atmağa ne vadar edir? Birazdan İlham Mirzayev'in təqdimatında, yaxşıya doğru verilişində. Salam. Hər vaxtınız xeyir olsun, xoş gördük sizi. Eyni vaxtda, eyni məkanda, Space kanalında Yaxşıya Doğru proqramını izləyirsiniz hal-hazırda. Xəstəlikdən əziyyət çəkənlər, yaxınlarını axtaranlar, barışmaq istəyənlər həftə içi 5 gün saat 10.00-dan 11.00-a qədər Space kanalına gələ bilərsiniz. Qaynar xəttimiz daim aktivdir. Gecə, gündüz hamınız qaynar xəttimizə zəng vura bilərsiniz. 055-254-51-04 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Gəlin, yaxşıya doğru birlikdə addımlayaq. Yaxşıya doğru komanda həməşə sizin qulluğunuzdadır və bizə etibar edə bilərsiniz və biz sizin bir də rayonların hər bir bölgəsindən bizə zəng vurun, bircə alo deyin, biz sizin qapınızda ola bilərik. Bir də qaynar xətti xatırladıram. 055-254-51-04 nömrəsi ilə əlaqə saxlaya bilərsiniz. Alqışlayıram hamınızı, xoş gəlmişsiniz. Ekspertləri təqdim edirik. Respublikamızın dəyərli sənətkarı Kübra xanım Əliyeva. Peyman Sadıqov, xalqxəbər.az informasiya agentinin baş direktoru. Peyman bəy, dünən anam məni danladı. Anam məni çox danladı ki, səni niyə ağlatdım. Amma bu verilişdi, ona görə də bu olmalıydı. Ana, bax, sənin yerimə mən dedim Peymana. Bizim Günel Ümit, uşaq nevropatoloqu. Günel xanım, siz də xoş gəlmişsiniz. Və Sadiq Adiloğlu, sosial ekspert. Xoş gəlmişsiniz hamınız. Öncəliklə salamlayıram. Salamlayırıq sizi, çoxdandır yoxsuz. Öpürük sizi, haradasınız? Təşəkkür edirəm. Hara getmişsiniz? Heç hara getməmişəm. Keçən həftə olmuşam burada, elə demə. Darıxmışam, ona görə deyirəm. Darıxmışıq, əlbəttə darıxmışıq. Elə bu anda studiyamıza özəl bir qonaq gəlir. Fəxri qonağımız, bizim dəyərli dostumuz, verilişimizin dayağı, sütunu, bizə arxa olan, bizə dəstək olan, dost olan və hər şeyi bir kənarda bir qoyaq, əsil dost, əsil insan və Azərbaycanımızın dəyərli oğludur. Kimsəsizlərin pənahı, estetik cərrah, Süleyman bəy Muradlı. Xoş gəlmişsiniz. Xoş gəlmişsiniz. Həmişə siz gələsiniz, Süleyman bəy. Çox sağ olun, mən də sizi salamlayıram. Ekran başında bizə izləyən hər kəs salamlayıram. Kübra xanımı gördüm, xoş oldum, əziz dostlarım. Peyman, Günel xanım, əzizimiz. Hər kəs salamlayıram. Verilişiniz inşallah ki, necə indi baxımlıdır, daha da bundan böyük zirvələrə qalxsın və ən əsası sosial olaraq insanlara yardım etmə misiyanızı sonuna qədər belə düzgün, aktual şəkildə aparasınız. Təşəkkür edirəm. Valla, insanlar sənin üçün çox darıxmışdı. Mən öncə Space-in müdürü Vado müəllimə təşəkkür edirəm. İkinci, oğlum Süleymana təşəkkür edirəm ki, sənə dayaq oldu, səni yenidən bizim xalqımızla görüşdürdü. Çünki xalq səni çox sevir, səndən ötəri çox darıxmışdı. Sənin mamanı öpürəm, onun o gözəl əllərindən, o gözəl yanaqlarından. Səni elə yetişdirib ki, sən bu xalq üçün yetişdirib o. Sən tək anana layiq, məxsus deyilsən. Sən xalqın evladısan. Təşəkkür edirəm. Anlayırsan onu. Təşəkkür edirəm. Təşəkkür edirəm. Mən də sizin əllərinizdən və bütün anaların əllərindən öpürəm. Mən istəyirəm ki, artıq mövzumuza keçək. Problemi olan insanlar bizə müraciət edirlər. Dərdi olanlar bizə çarə axtarırlar. Biz onlarla da danışaq, onların da zamanını uğramayaq. Çünki gedirlər, gəlirlər. İnanın, hər adam bura gəlib bir-iki dəfə gedəndə mən çox narahat olam ki, o adamın vaxtını aldım, zamanını aldım.
dünən zamanımız yetmədi. Azad kişini təqdim etdim, amma hələ də ona danışmağa imkan vermədi. Azad müəllimə imkan verir, Azad kişi. Buyurun. Azad Kamiloğlu. Bəli. Abbasov. Bəli. 64 yaşınız var. Bəli. Nəvələrini Kübra xanım gəlinindən alıb uşaq evinə vermək istəyir. İstəyirəm onun öz dilindən eşidək. Hə, buyurun. Əvvəla hamımızı salamlayırıq. Kanalın rəhbərliyinə də böyük minnətdarlığımızı bildiririk. Təşəkkür edirəm. Kübra xanım, bir axsaqqal kimi şəxsən mən sizi salamlayıram. Təşəkkür edirəm. Sağ ol. Azad bəy, zamanımız azdır. Başda dərdini danış. Nədir sənin dərdin? Mən problemim 2022-ci ilin iyulun 21-sində gəlinimin bacısı gəlib mənim evimə. 21-də səhər-səhər, üzr istəyirəm hamımızdan, yoldaşım nəvələrimi götürüb gəzməyə çıxıb, elə küçədə, mən kətdə yaşayıram. Hansı kətdə yaşayırsınız? Kovlar kəndində. Haranın Kovlar kəndində? Sabirabadın Kovlar kəndində. Sabirabadın Kovlar kəndində. Mən də keçmişəm bağçaya ot biçmişdim, oy topalamağa. Saat 9-da gəldim, dedim, biz yan çay içim. Gəldim, çağırdım, mənə hay verən olmadı. Keçdim, otaqlarına baxdım, gördüm, yoxdurlar. Fikirləşdim ki, yaxın evin kəlləsində ya incil yerlər, ya böyürtən yerlər. Getdim, baxdım, gördüm, orada da yoxdurlar. Həyata qaydanda gördüm, yoldaşım nəvələrimdən girdi içəri. Sən kimi, gəlinlər yoxdur, gəlinlər bacısı? Gəlinimdən söhbət eləyirəm. Gəlini yoxdur. Gəlinimdən bacısı. Bəli. Dedim, bunlar hanı, dedi, bilmirəm. Dedi, o, ola bilsin, incil yerlər. Böyürtən, dedim, baxmışam, yoxdurlar. Gəldi yenə. İkimiz də təzədən baxdıq, bunlar tapılmadı. Zəng elədim oğluma. Oğlum işdəydi. Saat 12-nin yarısında oğlum gəldi evə. Dedi, bəlkə harası gedib, dedim, abalarım, gediblər, məndən icazəsi nəyə gedirlər? Mən biləyədim ki, bunlar hara gedib, bilirsən, nəvələrim yanımdadır. Amma gəlinimin bacısının uşaqları yoxdur. Onlar da onlarla gedib. Deməli, gəlininizin bacısı öz uşaqlarını götürür, amma sizin gəlinin öz uşaqlarını atıb gedib olardır. Aha, buyurun. El oldu, oğlum zəng elədi qayınanasına. Qayınanası oradan gəldi, oğlum getdi, onu yarı yoldan götürdü, gəldi, oturduq. Bunlar mənə dedilər ki, mənim uşağım sənin evindən gedib. Dedim, düz deyirsiniz. O sözü mənə deyəndə mən biraz şübhələndim. Götdüm, 102 zəng elədim. Dedim ki, mənim evimdən, gəlinimin bacısı qaçıblar, bilinmir hansı istiqamətə gediblər. 15 dəqiqə keçməmişdi, mənə polis idarəsindən zəng elədilər. Dedilər, təcili gəlinin şəklini götürün, gəlin şöbəyə. Dedim, baş üstü. Gəlinin şəklini götürdüm, saat 1-in yarısında oldum polis şöbəsində. Getdim, şəkli verdim, verdilər axtarışa. 3 gündən sonra bunlar tapıldı Bakı şəhərində. Sən demə, bunlar gəlib kvartira tutublar. Yaşayırlar orada. Polis mənə xəbər verəndə ki, tapıldı, dedim, onda götürün, gəlin kəndə. Dedilər, bizim ixtiyarımız yoxdur onlara təzik göstərməyə. Mən onlarla razılaşdım. Sabahsı gün oğluma dedim ki, ayıbdır. Ged yoldaşıyı da, baldızıyı da yığ yanıva, kvartira tut, yaşayın orada, amma sakit, mehriban. Oğlum mənə razılaşdı, gəldi kvartira tutdu, yaşadılar burada. Mən getdim onun valideynin yanına. Dedim, ayıbdır, belə elə. O üçün, atası mənə gördü, evdən çıxdı. Mənə kəlmə kəsmədi. Niyə? Qadın, səbəbi nədir? Bilmirəm. Qadınla mənə söhbət eləyəcəm. Anasına bir iki kəlmə deyəndən sonra anası qayıt ki, mən bilmirəm. Dedim, bu nə deməkdir? Belə, mən nə deyirəm, siz deyirsiniz, mən bilmirəm. Gəlinin bacısı. O da öz evindən qaçıb gəlib, sizin gəlinizdən bir yerdə qaçıblar, yoxsa necə? O da öz qaynatasının evindən qaçıb gəlib. O öz evlərindən qaçıb gəlib atasının evinə, bəli. Atasının evindən gəlib bizə. İndi, Azad bəy, bir dəqiqə sizə bir söz deyim. Mən bir dənə aydınlıq gətirək. Çünki Azad bəyin bizə müraciət eləyəndə bildirdi ki, gəlini evdən qaçıb, son vaxtlarda gəlin öz yoldaşının da evindən qovub. Evə bıraxmır. Hansı ki, kirayədə qaldığı yerdə. Azad kişi nəvələrini gəlin əlindən alıb uşaq evinə vermək istəyir. Bizə müraciət eləyəndə bu şəkildə müraciət eləyib. Amma bəli. Azad bəyin oğlu mənim yanıma gəldi bura. Mən oğlu ilə oturdum.
üzbəyi dedim, indi qaynatadır. Bəlkə gəlindən nəsə şər ata bilər, böhtan ata bilər, inciyə bilərlər, ailədir, söz olar, söhbət olar. Mən dedim, oğlun da gəlsin. Oğlu mən gördüm, çox qanacaqlı oğlandı, abırlı oğlandı. Demək olar ki, ayda da 1000 manat maaş alır. Demək olar ki, ailəsinə baxımlıdır. Oğlunun dediyinə görə mənim həyat yoldaşımın ürəyi deyir, əgər yaraşmayan bir paltar da istəsə, deyirdim həyat yoldaşımdır, istəyir, alıram. Özü üzündən də nur tökülür, hal-hazırda işdə olduğuna görə gəlməyib, amma gələcək. Amma biz ailə işinə qarışmırıq və qarşı tərəfi də dinləmədən bəli, onu mühakimə çox edə bilmərik. Çox, bəli, çünki ailə gizli bir meşədir. Qardaşıma. Sənin gəlinini və gəlinin atasını ana sənə cavab verməyib, qızın atası gedib ha. İndi biz adam göndərməliyik, o sənə cavab verməyib, bizə cavab verməlidir. Çünki niyə sənə, siz qudasınız, iki evlad böyütmüsünüz, əziyyət çəkmişsiniz, onları evləndirmişsiniz. İki dənə Allahın gözəl nəvələri, iki dənə nəvən var, eləmi? Bəli. Hə, Allah sizə nəvə də verib, çox şükür. Nəyə görə sənin gəlinin Sabirabadın o kəndini bəyənməyib Bakıya gəlib, bu bir. Bunu gəlin bizə açıqlamalıdır. Bəli. İkinci, sənin qudan cavab verməlidir ki, sən bir oğul atası kimi onun qapısına getmirsən, o bir qız atası kimi, bir valideyn kimi sizi ilə məsləhətləşməlidir ki, hansı yola ayaq ataq? Bəli. Neyniyək ki, bizim iki balamızın bəli, ailəsi dağılmasın? Ona görə də Kübra xanım, mən bu verilişin aparcısı kimi, mən burada müraciət edirəm. Azad bəyin, gəlininiz adı nədir? Rüfanə. Rüfanə xanıma. Qudanızın adı nədir? Mübariz. Mübariz bəyə. Qarşı tərəfin, bax, sizin fikirlərinizi öyrənməyə, dinləməyə hazırıq. Çünki bir tərəfli fikir eşitmək və ondan nəticə çıxartmaq olmaz. Biz ondan heç bir şey çıxara bilmərik. Qardaşım, incimə buranın qanunu budur. Bəli. Biz onları da dinləməliyik. Telefonlar açıqdır, zəng eləsinlər, öz fikirlərini telefonla desinlər. Yəqin ki, İlham müəllim məsləhət biləcək ki, siz bura gələsiniz. Çünki iki dənə ortada uşaq var. Bəli. Xayiş edirəm, o balaların həyatı var. Qızım, gəl, ailəndə nə varsa, bəlkə hər şeyi yola qoymaq olar, ailəni dağıtmayaq. O qədər. Ümumiyyətlə, bir qeyd edirəm. Bir də qeyd edirəm. Digər bacısı da öz qaynatasının evindən. Rüfanə xanımın və onun atasının mövqeyini bildirməyə həmişə hazırıq, dinləməyə hazırıq. Bəlkə doğrudan da Azad bəy, əstağfurullah, yalan danışır. Demədiyi elə bir şey var ki, bəli, durduq yerdə heç bir qadın öz ailəsini dağıtmaz. Demir ama yalan danışır. Ola bilər ki, nəsə anlaşılmamazlıq olsun, ailəyə aydınlıq gətirmək üçün mən burada gözləyirəm. Reklamlara keçək, reklamlardan sonra izləyin, çox maraqlı açıqlamalarımız olacaq. İndi hal-hazırda azad kişinin mövzusunu bağlayırıq, hələlik, müvəqqəti. Qarşı tərəfin fikrin öyrənəndən sonra bu mövzuya qayıdacaq. Azad bəy, narahat olmayın, bizə müraciət eləmişsinizsə, bizim də borcumuz, araşdırmalarımız davam edir. Artıq başlamışıq araşdırmağa, narahat olmayın. Biz, nəticələr hamının gözü önündə olacaq. İnşallah, studiyamıza bizim gözəl həkimimiz, dəyərli doktorumuz, uroloq, androloq, kök hüceyrə uzmanı Anar Məmmədov. Xoş gəlmişsiniz. Anar bəy, haradasınız? Klinikada. Demək olar ki, çox uzağa getmirəm klinikada. Anar bəy, Məhəmməd yol gözləyir. Qadan alın. Məhəmmədi elə onun analizlərində gətirmişəm. Aha, buyurun. Çox təəssüf ki, belə deyək. Keçmiş ultrasonu vardı sizdə, yadımdadır. O səhv olunmuş bir şeydi. O səhv olunmuş. Bəli, səhv ultrasonuydu. Onunla əməliyyətə girsəydi, başqa bir əməliyyət olunacaqdı və ondan sonra həm cinsəl həyatı körənəcəkdi, həm də ata olması demək olar ki, sıfır anasıydı. Biz yoxladıq, tam demək olar ki, araşdırdıq və çox kiçik. Buyurun, mikrofonu mən tutun, siz söyləyin.
araşdırdıq. Deməli, onların dediyinə görə bizdə hormon analizləri falan hamısı dəyişiklik olmalı idi. Onlar qaydasındadır. Bizim müayinələrin nəticəsinə görə çox kiçik bir 10 dəqiqə, 15 dəqiqəlik bir əməliyyatla xəstəmizi sağaldacaq. Çox təəssüf ki, keçmiş uziyə görə biz demişdik, müalicə eləyəcəyik. Aha. Amma o deyilmiş. Ola bilsin, bəli, bəli. Allah sizə razı olsun. 10-15 dəqiqəlik bir əməliyyatla yola salacaq evə. Yəni Məhəmməd hardadır? Məhəmməd, bura gəl. Ay Məhəmməd, gözün aydın. Gəl, alqışlayan doktorumuzu. Anar bəyi, gözün aydın, ay bala. Sənin əvvəlki analizlərin, bax ona görə də deyirəm ki, ay mənim əziz Azərbaycan xalqım, bu günləri peşəkar həkim deyəndə elə belə demirəm. Mən sığal çəkmirəm, tumar çəkmirəm. Çünki niyə görə? Mən özüm bir atıyam. Mən özümün balalarım var. Mənim anam var, bacım var, ailəm var. Bu günləri hər yerdə həkim var. Amma onların da içindən gözəl uzman həkimlər peşəkarları seçmək lazımdır. Alqışlayaq bu günləri. Halal olsun. İnanın ki, biz artıq nəticə göstəririk. Bax, yeriyə bilməyən bir xanımı, Reyhan xanımı burada fizioterapiyemiz, gözəl doktorumuz, uzman doktorumuz onu yeritdi gözünüzün qarşısında. Neçə xəstələri biz anında bir ay ərzində bir neçə nəticə. Bu, böyük bir uğurdur. Uğurdur bugün. Ona görə də növbəti nəticəmizdə gözləyir. İnşallah. Tam, nə vaxt gəlsin yanınızda? Vaxtı təyin eləyərik. Yəqin ki, gəlin həftə bunu əməliyyat eləyəcəyik və tam sağlam təhvil verəcəyik. Tam sağlam şəkildə gətirib bunu mənə təhvil verəcəyik. Məhəmməd, sən keç yerinə, gözün aydın olsun xanım. Gözünüz aydın olsun. Allah qoysa əlaqə saxlayacaq. Allah sizə can sağlığı versin. Amma üzr istəyirəm, nə olar. Bir dənə ricamız var. Utanıram. Buyurun. Utanıram. Ayda xanım günlərcə sizin ərk eləyirəm. Boşdur. Ayda xanım günlərdə sizin yolunuzu gözləyir. Ayda xanım ardadır. Anar bəy, zəhmət olmasa yeriyə bilmir. Bax, bu xanım demək olar ki, çox əziyyət çəkir. Bu xanıma demək olar ki, həyat yetərincə dərs verib. Bu xanım Xocalı faciəsini yaşayıb. Həyat yoldaşını itirib. Həyat yoldaşından sonra bir cavan 14 yaşında evladını itirib. Sonra bir balasını itirib. Bu xanım bircə arzusu odur ki, yerisin, getsin evladlarının qəbrini ziyarət eləsin. Amin. Mən xahiş edirəm. Əgər imkan daxilində nə köməkli olar ya olmaz, Süleyman bəy? İlham bəy, mən düşünürəm ki, xanımın əlbəttə ki, sağlamlığına anar doktorumuzun vasitəsilə Allahın köməkli ilə qovuşacaq və ölkəmizin Ali Baş Komandanın rəhbərliyi ilə hazırda zəfər yaşadığımız bu günlərdə xanım həm övladların qəbrinin üstünə, həm ata-baba torpaqlarını gedib öz ayağı ilə gəzərək ziyarət edə biləcək. Alqışlayaq. İnşallah. Ayda xanım, bax gördünüz, mən sizə nə dedim? Çünki bu qapıya gələn naümid qayda bilinməz. İnşallah Ayda xanım tezi ilə bax bu studiyada çəliksiz yerisin. İnşallah. Təşəkkür edirəm Anar bəy, minnətdaram. Mən Anar bəyə etibar edirəm sizi. İnşallah Anar bəy Məhəmməd balamızı da sizi də necə lazımdır əməliyyat eləyəcək. Allahın köməyi ilə siz bura gələndə artıq bizdə var. Necə ki, iki çəli ilə durub, bax, oradan ora gəldiniz. Əlhəmdülillah. Gəlib baba, çəliksiz gələcəksiniz inşallah. Doğrudan da maraqlı talihlər var. Qəribə talihlər var. Heç bir talih bir-birinə bənzəmir. Necə ki, bu beş barmaq insanda var. Bax, bu barmaqlar heç biri bir-birinə bənzəmir. İnsanın əzalarıdır. Bənzəmir. Çünki niyə görə acılı, şirinli talihlərimiz var. Kiminin evladı var, yeməyə çörək tapır. Kiminin hər şeyi var, evladı yoxdur. Kiminin evladı da var, amma gəl, yox ikən bir şeydir. Kiminin, necə deyim, xoşbəxtkən
özümüzü aldadırıq ki, xoşbəxtik. Çünki vardır, dövlətdir, puldur, dünya malı bu dünyada qalmır. Hətta geyindiyimiz belə paltarlar belə bizim deyil. Nə bilim, çox qəribədir. Bax, o qəribə həyatlardan birini də Svetlana xanımın simasında təqdim etmək istəyirəm. 35 il bundan əvvəl Svetlana xanım Azərbaycana gəlib. Gürcüstəndən Azərbaycana gəlib. Öz həyat yoldaşının dalıyca. Yoldaşı o zaman Bayıl qəsəbəsində həbsxanada yatırmış. O da həbsxanada olan həyat yoldaşını tək qoymayıb, Gürcüstandan Bakıya üst tutub ki, ona yemək aparsın, onun yanında olsun. Elə bu barədə də onun qonşuları müraciət elədi. Biz də Qızıldaş qəsəbəsinə üst tutduq. Qadınlarımız bizim nə qədər fədakardır. Qadınlarımız bizim nə qədər cəfakeşdilər. Gör, söhbət təkcə Azərbaycan xanımlarına getmir. Dünyada qadın deyilən bir anlayış var. Zərif, gözəl, sevgiyə, diqqətə, qayğıya ehtiyacı olan, varlığı hər birimiz üçün önəmli olan. Çünki hər birimizin həyatında bir qadın obrazı var. Ana ola bilər, bacı ola bilər, həyat yoldaşı ola bilər, qızın ola bilər, amma onların hər birinə bir diqqət, hörmət, qayğı lazımdır. Mən Svetlana xanımın həyatına nəzər salanda elə bildim, o uşaq vaxtı kitab oxuyurdum. Sovet dönəmində kitablar olurdu. Yəni, həbsxana həyatından, ondan sonra bir də gördün, həyat yoldaşı buradan Tayqiyə gedirdi. Ona görə də gəlin belə eləyək. Hər bir şeyə açıqlıq gətirmək üçün faktlar lazımdır. O faktlar da Svetlana xanımın haqqında çəkdiyimiz bir sujetimiz var. Qızıldaşa getdik. Əməkdaşımız Qızıldaşda gözəl Svetlana xanımın məskunlaşdığı məkanı tapdı. Qonşular ona balaca bir yuva düzəldiblər. Evlərinin yanında bir otaqlı bir ev tikiblər. Halal olsun elə qonşulara. Yəni, həmən o Qızıldaşda yaşayan qonşulara öz təşəkkürümü bildirəm. Doğrudan da bu Azərbaycanın meyarlığıdır. Bizdə olan mərhəmət, bizdə olan iman, bizdə olan Allahdan qorxu, insani dəyərlər nə yaxşı ki, itməyib və başqa millətdə az-az olur. Amma bizim millətdə həqiqətən də çoxdur. Mən ona görə də qurban olum öz millətimə. Vaxt diqqət edin, başqa bir millətin nümayəndəsinə qucaq açıblar, yuva qurublar. Övladı yoxdur, ər yoxdur, anası yoxdur, atası yoxdur, bacısı yoxdur, qardaşı yoxdur, kimsəsiz. Azərbaycanla bağlı heç kimi yoxdur, amma ürəyində Azərbaycan dolu sevgi var. İstəyirəm ki, sujeti təqdim eləyək, ondan sonra Svetlana xanımı özünü bura dəvət eləyəcəm. Doğrudan da bizim komandamız əladır da, var olsun Tahirə xanım, Sona xanım, Cəmil, ondan sonra Günil, hamısı və layihənin rəhbəri bizim dəyərimiz, Sərxanımız, İsfəndiyar müəllim, rejissorumuz, Allah sizə can sağlığı versin. Elçin müəllim və bütün operatorlarımız, Allah sizə can sağlığı versin. Siz nə qədər ki mənim arxamdasınız, mənim arxam yerə dəyməyəcək. Öpürəm sizi, sujetə baxaq. Mən çox pis vəziyyətdəyəm, qızım, çox ağrıyıram. Qoçiva Svetlana Vladimirovna. Gürcüstanda Dampalidi kəndində anadan olub Sveta xanım. Yoldaşım burada Bayıldə idi. Bayıldan gətirdilər burada Qızıldaşda komendaturaya. Neçə illərdə Azərbaycanda yaşayırsınız? 34-də. Yoldaşım Qurcu idi, mən Asetinkaya. Burada ferma var idi. Orada işləyirdi o. Gətirdi məni, mən də orada işləyirdim, o da işləyirdi. Bir il, iki ay qaldım biz burada. Onu sürəkə qutardı.
Biz çıxdım, getdim, qurcular asetiklər başladılar. Onun yoldaşını öldürdülər. Qan içində qoyurdular məni, kəsirdilər məni, nağarırdılar. Bax burada, bax nağarırdılar. Onda inci, mənim millət. Yoldaşın səni qurcu idi, qurcular dəymirdilər mənə. Asetinlər. 40 gün qaldım burada. Yoldaşım öldürəndə o da kriçada, damda yatırdım mən. Bacılar, qardaşlar məni gizləndirdilər orada. 40 gündə sonra özü çöçürlər orada Vladikavkaza. Gətirdilər məni Vladikavkaza. Bir gecə qaldım orada. Paltarzat aldılar mənə, biraz pul verdilər. O özdə bilet aldılar, qoydular məni göndərdilər burada təzədən. Gəldiniz bura. Mən poestdə gizdə-gizdə gəldim də, poestdə. Hansı dünəm gəldim, o dünəm qəbul elədilər mən işləməyəm. Fermada donuz saxlayırdılar, 380 donuzdan tək mən baxırdım. Evlatlarınız olub? Var idi, məktub yazırdım, 3 ildən sonra heç nə xəbərim olmadı, 2 qızım var idi. Qaynana qaynadı. Vermədilər mənə, deyir ki, sən gedirsən, sən heç kəsin yoxdur sənə orada, kin, yerin yoxdur, qız uşaqları sənə ərə aparırsan. 2 dənə qız uşaqlarınız var? 2 dənə qız. Adlarını? Nərgizə Mədinə. 4 il üçün də ağla-ağlaya qaldım mən. Nəcəb sonra burada ailə qurmadınız? Mən elə fikirləşirdim, qayıdacaq. Bizdən ətər də bilirsən, yoldaşı kimi, yoldaşı ölüb, o ərə gedir ona, hürmət eləmirdilər heç kəs. Yaxşı baxdılar mənə burada Azərbaycan adamlar, ona görə qaldım mən burada. 34 il içində heç kəs məni incitmədi, o qonşum var o tərəfdə, aşağıda. Bir qonşunu, iki oğlu var. Hərə görür məni, biri mənim 5 manat sizi qoyur, o birisə 5 manat qoyur. Acı bir talih, acı bir qadın hekayəsi, tənha, kimsəsiz, qərib yerdə yaşayan, kimsəsi olmayan, kiməsə arxalana bilməyən bir qadının acıları. Övladları varkən övladsız qalan, qardaşı varkən qardaşsız qalan, bacıları varkən bacısız olan, vətəni varkən vətənsiz olan. Görün, nə qədər acı talihdir. Svetlana xanım, bilirəm, çətin yeriyirsiniz. Yaxınlaşım sizə, gəlin. O qədər veriləcək sizə suallarım var. Gəlin, bapa-bapa burada oturun. Xoş gəlmişsiniz, Svetlana xanım, buyurun. Çox sağ olun. O qədər sizin haqqınızda qonşular tərəfindən xoş sözləri eşitdik ki, dedilər gözü tox qadındır. Kimsədən bugünə qədər bir manat istəməyib. Xəstəliyinə, ondan sonra çətinliyində, küçülərdə zibil qutularından nəsə yığıb, nəsə dəmir parçaları yığır, satır, 5 manat pul qazanır. Onu da yeməyinə, içməyinə, dərmanına verir. Amma heç kimdən bir qəpik də istəmir. Amma yer gəlmişkən, dedim, evladları yoxdur. Amma Azərbaycanda, Bakıda qulluq eləyən bir qonşusu var, Məlahət xanım. Bəli. Deyir ki, mənim qızım odur. Bax, o barədə çox danışacağım. Hamısı, Məlahət xanım da. Amma birinci sualı... Birinci sualım odur ki, laf əvvəldən başlayırıq. Sinan xanım, necə oldu Bakıya gəldiniz? Ondan danışın. Mən yoldaşım Bayıldə idi o. Bayıldan sonra göndərdilər Qızıldaşa komendatura var idi orada. Yox, sizə bir söz deyim də. Elə danışmayam. Siz Gürcistanda yaşamışsınız. Gürcistanda yaşamışsınız. Ailə qurmuşsunuz. Hə. Çıxın var. Deməli, millətiniz nədir? Asetinka. Asetinka. Amma həyat yoldaşınız Gürcü olur. Gürcü. Yəni, müsəlman xanımı Gürcü bəyə getməyi, necə, yəqin ki, biraz qınağa bir səbəb olub da. O vaxtı mən ərə gedəndən bir-birindən hürmət elirdilər, Gürcülər Asetinlər də. Hə.
Hə? 16 yaşı var idi. Onda qınayıblar da sizi ona getdiyinizə görə. Da, Gürcü oğlana getdiyinizə görə. Heç nə deyilmədilər. Da, bizdə çox var idi. Bacım da var idi. O da Gürcüyəm ara getdi. Da. O vaxtı hürmət idi. Da. Bir-birini çox istəyirdilər. Da. Ondan sonra başladılar. Onda da. Belə çıxır ki, Svetlana xanım, sevi bayə qurmuşsunuz da. Aha, da, məni başqa adama vermək istəyirdilər. Bizdə məktəbədə bir adam oxuyurdum da. Adam, şey bildim ki, başqa yana verirlər. Etimdə, heç kəsi yoxdur da. Dittumdan deyirdi oğlan. Mən də qaçdım evdən. Ona qaçdınız. Hə, ona qaçdım. Deməli, sevgi səni onun yanına apardı. Bu ailəni rəsmi qurdunuz və iki evladınız. Qızlarınızın adı nədir? Nərgizə, Mədinə. Və nə yaxşı Nərgizə, Mədinə? Yəni, Nərgizə, Mədinə bizdə Azərbaycan adıdır. Bizdə də çox. Sizdə də var. Var, çox. Bəli, Asetinlər də müsəlmandır. Var. Amma əriniz nə yaxşı bəsdir, razı olmadı ki, dedi, deməli ki, mən Gürcü adı qoyum qızlarıma. Nə bilir. Demədi. Yox. Amma adı siz qoymuşsunuz yəqin ki. Yox, qaynata. Axırıncı dəfə neçə il bundan qabaq qızlarınızı görmüşsünüz? 35 il. 35 il. Hə, 35. Neçə yaşları var idi siz? 47 yaş. 12 qızınızdan ayrılanda. Oy, 12 yaşı var idi. 12? 12 yaşı. Bəs kimin yanında qalırdı? Obisi də 11 yaşı. 11 yaşı. Onlar kimin yanında qalırdı siz sonuncu dəfəsiniz? Qaynana, qaynata. Verməyiblər də uşaqlarım. Bir kişiyə iki övladınızı qurban verdiniz, gəldiniz Azərbaycana. Sevib də. Yox, sevgi qarın doyurmu? İlham müəllim, elə yaxşı, yaxşı, başa düşdüm. Başa düşdüm. İndi siz sual verdiyiniz mən deyəcəm. Orada qoyub, iki övladınızın yanında gəlib Azərbaycana. Həbsxanaya gəlib. Aydın məsələdir. Bəs iki övlad? İndi qulaq asın da. Övladın nə günahı var idi? Bir dəqiqə dayanın. Bir dəqiqə, nəyə görə həbs olunub yoldaşı? Bir dəqiqə, bir dəqiqə. Bax, gəlin belə eləyək də. Hörməti ekspertlərimiz. Yaşlı xanımdır, biraz çaşır. Hamımız üstünə getməyin. Bax, İman indi bəy, o qeyd elə bıraxın. İki uşağını küçədə atıb gəlin. Xahiş edirəm, siz qulaq asın. Siz qulaq asın. Mən suallarımı verim. Əzizim, bir dəqiqə Svetlana xanım dedi ki, Svetlana xanım, mənim uşaqlarımı mənə vermədilər. Gürcüstandan Bakıya necə oldu gəldiniz? Sənin getdiyin yerdə İlham. Məni Bakıya nə tər qoydular, göndərdilər. Qardilov içində, şqaf içində qoydular elə priyamı gətirdilər. İşte onu məni yetim görməsin də, öldürməsin məni hiç. Qardilovda gətir, şqaf içində keçib. Köç gedirdi, köç aparırdılar. Azərbaycana köç gəlmiş, gəlirdi. Azərbaycana yox, Vladikavkaza. Vladikavkaza. O, Vladikavkaza gətirdilər məni. Vladikavkazdan bilet aldılar, göndərdilər məni. Bura göndərdilər. İndi sizin həyat yoldaşınıza dalıca gəldiniz də. Həyat yoldaşım öldü. Öləndən sonra gəlmişsiniz. Öldürdülər də məni. Dayan, dayan. Başdan bəs, bir dəqiqə deyən, çaşır. Bu xanım, xahiş edirəm, Bakıya həyat yoldaşınızın dalıca gəldiniz də. Hə, o gətdi, burdan getdi, məni gətirdi. Bakıdan Gürcüstana getdi, Volnipaselin idi o da, komendaturada idi o da. Gətirdi məni, ferma var idi, fermada işləyirdi o. Mən də orada bir ilə işləyirdim. Qızıldaş kəsəbəsində fermada işləmişsiniz. Ay, sağ olun. Həyat yoldaşınızdan bir yerdə, indi qayıdacam ona bir dəqiqə, çaşdırmayaq xanımı. Təzədən ondan sonra Gürcüstana qayıtdınız. Adəcə o sıroqa qutardı, anası yazırdı, o vaxtda telefonca yox ki, dedi o. Yazırdı anası, sıroq qutaracaq, qalmışsınız orada. Onu sıroqa qutardı, çıxdın, getdiniz. Yaxşı, getdiniz həbsxanadan sonra qayıtdınız Gürcüstana, yoldaşınızdan Gürcüstana. Orada nə baş verdi ki, təzədən buraya qayıtdınız? Avqustu getdim, 1 sentyabr ayı öldürdülər onu orada. Öldürdülər onu da. Mənim millət, mənim əmim oğullar öldürdülər onu. Neçə il çəkir? Bunu xanımın münaqişəsində öldürdülər. Müddəti neçə il çəkir? Hə? Siz yoldaşınız türmədə idi. Neçə il, bu müddət neçə il çəkdi? 5 il, 2 il, 3 il, neçə il? Həbsxana da 4 il yatdı. 4 il yatdı. 4 il yatdı. Bayıldaydı, bayıldan 4 ildən sonra Gürcüstana qayıdıblar. Sonra Gürcüstanda Asetin Gürcü münaqişəsi baş verib, həyat oğlanları bunun yoldaşını öldürüblər. Bəli. Mənim qəribədir ki, mən bir şey maraqlıdır ki, sənin əmin oğlanları sənin ərini öldürmək üçün sənə görə öldürüblər, yoxsa başqa bir müdahişə? O Gürcü idi, o mən asetim, bizdən bir-birini öldürdürdülər də. Yox, bilirəm, öldürürdülər. Sovet vaxtı bunlar
məsələ deyildi. Asetin Gürcü evlənirdi. Aa, bayaviklər idilər o uşaqlar. Sonra oldu bu müqayişə çıxdı. Hadi yox, çoxdan idi. Neçə il bir-birini öldürdü. Kübra xan, indi bir zaman yaduzlar çox gözəl yadımdadır, bilirəm. Yaduzlarsa Gürcüstanda Gürcü Asetin münasibəti yarandı. Torpaq üstündə o zaman da bəli. Bunun yoldaşını qətlə yetirdilər. Müsahibəni də diqqətlə izlədim. Sizin yaxınlarınız, Asetinlər sizi öldürmək istəyiblər ki, bəli, niyə Gürcü oğlanı getirmişsiniz? Bəli, bəli. Onu danışın. Deyir ki, bunu da öldürmək lazımdır. O da Gürcü, yoldaşı Gürcü idi. Uşaqlar Gürcü idi, onu da öldürmək lazımdır. Sizin ailəniz sizi damda gizlədib. Bu da Krişada. Krişada gizlədib. Krişada yatırdım. Nə qədər orada qaldınız? 40 gün. Damda, 40 gün damda. 40 gün. Bəs 40 gündən sonra niyə Azərbaycana qayıtdınız? Özü bir yerim yoxdur dedi. Mən dedim, dedilər onlar, mən hər həsə dedi ki, get, mənim qardaşlar dedilər, gəlinlər. Hər həsə get, biraz sakitlərsən. Onu ana ata vermədilər, onu yoldaşı. Yaxşı. Mən nə ayrım da, mən nə ayrım edim. Gəlin qınamayaq, gəlin qınamayaq. O dövrdə qınamayaq. Müharibə dövrü olub, qaçıb özü gəlib. Gəlin qınamayaq. Ən stabil ölkədə Azərbaycandır, gəlib Azərbaycanda qalır. Qınamayaq. Bir də xahiş edirəm. Haradan bilsin bu 2 ildən, 3 ildən sonra bu proseslər baş verəcək? Ona xahiş edirəm. Qınamaq asaddır. Gəlin bunun hekayəsini dinləyək. Mən heç qınamıram. Sən cümləni başlayanda, bunun xanım haqqında danışanda, çox gözəl dedin ki, bir həyat hekayəsi, bəli, bir qadının talihi bizi narahat eləməyə bilməz. Bəli. O bir anadır. Bəli. O evlatlarından keçməyib, onun evlatlarını əlindən alıblar, gürcülər verməyiblər. Aldılar əlindən, aldılar. Məcbur olaraq. Uşaqların 10-11 yaşı olub. Sizə bir söz deyim, ölümlə hədələnin. Bunun sənədlərini alıb cırıblar əllərindən. İş burasıdır ki, o dövrdə gürcülərlə... Rəsmi qurumlara müraciət eləyərdi İlham müəllim. Rəsmi qurumlara müraciət eləyərdi, evladların tələb eləyərdi. Müharibə şəraitində az rəsmi. O dövrdə müharibə şəraiti idi. 35 ildir artıq. 1 il, 5 il, 3 il, 10 il müharibə bitdi də artıq. Biz elə müharibə bitəndən sonraki dövrdən danışmalıyıq. Sevdiyinə görə qaçıb gəlməyib kişisinin yanına. Azərbaycan. Yaxşı, 5 il. 5 ili keçdi. Bəs ondan sonrakı dövrlər? 35 ondan sonrakı dövrü dinləyək görək nə baş verir. Nə yedi, nə içdi, nə bilirsən qaynana o uşaqları başına nə alır. Ay Peyman bəy, siz. Mən bu adamın heç bir sənədi yoxdur. Kimliyini təsdiq edən sənədi yoxdur. Mən bacıyam, yol bilmirəm. Təz mən hərəsə gedəcəm, yol bilmirəm mən. Lojmadan hər nədənini bilmirəm. Anam, siz indi Azərbaycan vətəndaşısınız, yoxsa Gürcüstan vətəndaşısınız? Onu bizə deyil, zəhmət olmasa. Problem oldu ki, heç yeri vətəndaşı bilməyən bir qadın. Bülhan bəy, necə qayıtsın Gürcüstana? 35 ildir, heç yerdə qeydiyyatı yoxdur. Sənədi yoxdur, kağızı yoxdur, şəxsiyyət vəsiqəsi yoxdur. Ay Teyman bəy, bəsdir, sən Allah. Özü də yaxşı bilirsən. Bəli, bəli, müraciət etməliydi. Miqrasiya. Bilirəm, var. Var. Yaxşı, bu qadın nə ilə sübut eləyəcək? Siz görürsünüz ki, yağı düşmənə belə humanist addımlar atır. Niyə mənə danışır, ürəyim partlayır. Yağı düşmənə belə Azərbaycan dövləti humanist addım atır. Bugün Azərbaycanın qapısını döyən insan, Azərbaycana sığınan insanlara... Ay qardaş, mən bilirəm. 30 il bundan qabaq necə idi, 35 il bundan qabaq necə idi o xanımlara gələndə? Ay bala, ay qardaş. Ay qardaş, bir dəqiqə dayan. Müraciət etməliydi, amma əlsiz, ayaqsız, dilsiz xanımdır, savadsızdır. Bilmiyib, müraciət etməyib. Sizlə tam razıyam. Reklamlara keçid eləyək, ondan sonra söhbətimizi davam edək. Reklamlar. Mən gördüm ki, Svetlana xanım biraz Azərbaycan dilində o qədər də yaxşı anlada bilmir. Yaşını da nəzərə alırıq. Çəkdiyi həyat acıları insanı qara günə qoyur. İnsanı illəri çaşdırıb, balalarından ayrı qalıb, zamanı səhv salır, illəri çaşdırır. Ona görə də yaxınlaşıram buna. Onun qısa bir arayış verək. Deməli,
nə öyrənə bilmişik, onu əvvəl mənim dilimdən eşidək. Deməli, 35 il öncə Svetlana xanım Asetin millətindəndir. Amma Gürcü bəyə ərə gəlib. O vaxtı da Asetin müsəlman olaraq Gürcüyə getməyi biraz qəribə baxılırdı. Amma Svetlana xanımı başqa bir bəyə ərə verirlərmiş. Svetlana xanım atasız, anasız olan bir uşağa qoşulub, uşağa deyəndə ki, bəyə qoşulub, qaçıb, ondan ailə qurub, qanunu nikah bağlayıb. Və bu nikahdan da iki qızları olub. Və sonradan həyat yoldaşı həbs olunub, bizim köhnə Bayıl həbsxanasında yatırmış. Bu xanım da həyat yoldaşının arxasıca gəlib, uşaqların da qaynanasının himayəsinə qoyub ki, normaldır, nənəsinin yanına qoyub. Ərinin yanına gəlsin, qayıdacaq. 4 ildən sonra həyat yoldaşı həbsdən çıxır, qayıdıblar Gürcüstana. Gürcüstanda o zaman hamımızın yanındadır, münaqişə yaranıb, Gürcü Asetin münaqişəsi. Həyat yoldaşı orada həlak olub. Həlak olandan sonra bu qadın da öz əmisi oğlu qohumları qınayıblar, hətta öldürmək istəyiblər. Niyə sən Gürcüyə ərə gedirmişsən? Anası da məcburu 40 gün evin damında gizlədib. Axırda onun sənədlərini alıblar, cırıblar. Özün də Svetlana xanım məcbur olub təzədən Bakıya qayıdıb. Çünki niyə? Bakıda vaxtı ilə dost tanışı olub, işləyib, baxı, fermada işləyib, həyat yoldaşı burada olanda. Buranın özünə məkan bilib, doğma bilib. Onsuz da Azərbaycana gələnlər bizdən həmişə doğmalıq görürlər və bizdən əl çəkmirlər. Bizi həmişə qucaq açmışıq. Qadın bura qayıdıb, 2-3 il ərzində ailəsinə məktublaşıb. Yeri gəlmişkən Svetlana xanımın Gürcüstanda qardaşları var, bazıları var, şəkilləri bizdə olun. Səbirli olsanız, hamısını göstərəcək. Əlimizdə artıq var, 3 ilə yaxın. Gürcüstanda yox, Svetlana xanımın qardaşı Gürcüstanda ola bilməz. Asetiyada ola bilər çünki. Yox, Gürcüstanda olub. O vaxt orada idilər, indi bilmirəm. Harada, Gürcüstanda yox. Çıxınvalidə. Çıxınvalidə, Gürcüstanda. Onlar, ha, o Gürcüstanda. Və sənin əmin oğlanları sənin ərini niyə öldürür Gürcüstanda yaşayırlar? Yoldaşın Gürcü idi da, o nə görəydi? Axı, sənin əmin oğlu Gürcü, sənin ərin... Mənə əmin o. Sənin ərin Gürcüdür. Sənin əmin oğlanları, qardaşların əgər Gürcüstanda yaşayırsan. Xahiş edirəm, Svetlana xanımın üstünə gəlməyək. Məcburi öz uşaq, iki uşağını, iki qızını qaynanasının yanında qoydu, gəldi Bakıya. 2-3 ildə qardaşı ilə, bacıları ilə məktublaşdı. Sonradan məktublar sayı azaldı, sonradan bitdi. Əslində, ailəsi bilirdi ki, o Azərbaycanda Qızıldaş qəsəbəsində yaşayır. Amma kimsə onun arxasınca gəlmədi. Nə bacı, nə qardaş, heç biri gəlmədi. Ailə ilə bağlı araşdırmalarımız olub, şəkillərini əldə eləmişik. İstəyirəm ki, bacısının, qardaşının, bacısı uşaqlarının bəlkə görən, tanıyan oldu, bizə müraciət eləyə bilər. Bu günləri bizi, mən bilirəm ki, bu gün mənə zəng vururlar. Gürcüstan azərbaycanlılarımız, buradan hamısını salamlayıram. Hamısı mənim verilişimə baxırlar və mənə zəng vururlar. Mən onlardan dəstək gözləyirəm. Marnaulidən, Candardan, Qızıl Hacılıdan, bütün Gürcüstan yaşayan əməkdaşlarımızdan, dostlarımızdan, qardaşlarımızdan, hətta mənim xanımın qohuma qrəbəsindən dəstək gözləyirəm. Çünki mən istəyirəm bir-bir göstərək və bizə dəstək olun, bu xanımın qohuma qrəbələrini tapaq. Sonradan suallarım olacaq. Gəlin, baxaq. Xanımın bacısıdır. Adı nədir? İrina. İrina. Bu Svetlana xanımın cavanlığıdır. Yox, 11 il. Kimdir? Bu sizin? Mənəm də, 11 il qabaq. Ədə siz sizə, 11 il bundan qabaq. Biraz cavan vaxtınız olub da. O nə cavan vaxtıdır, əməliyyat oldum. Bu da Svetlana xanımın qardaşı. Bacım uşaqlar.
Və bacısının uşaqları. İbrahim və... Liana. Kim? Liya. Düz tapmışıq da. Bunlar kimdir? Bacılar. Bacıları. Adları nədir? Irina Galina. Kristina? Irina Galina. Irina Galina. Irina hansıdır? O, bu yandakı. Galina da budur. Neçə yaşlarında olub bu şəkillər çəkəndə? 89. Amma gözəl xanımlar olub ha. 89-cu ildən şəkillər. İndi bax bu da qardaşıdır. O qardaş əskərdən gələndir. Adı nədir? Şota. Nə? Şota. Neçə yaş olub Şotanın? 50-ci ildən idi. 50-ci ildən. Buradan səslənirik. Tanıyanlar, bilənlər və hal-hazırda öz Azərbaycan daxilində olanlarımız, Gürcüstanda yaşayan, fərqi yoxdur. Harasında olursa olsun, bizi izləyirsiniz, mən bilirəm. Yenidən iki bacını təqdim edirik. Irina Galina. Kim bu xanımlar haqqında məlumatı varsa, Şota bəy haqqında məlumatı varsa, balaca bir bilgi bir insanın həyatına dəstək olmuş olarsınız. Və gəlin ona dəstək olaq. İndi mən yaxınlaşıram. Nədir? Bunlar çoxan varanda, bunlar məni gətirdilər. Bunlar gətirdilər. Vladi Qafqazda bilet aldılar, arvadı, onu arvadı, onu baldızı. Bilet aldılar poizdən, paltar zədaldılar mənim üçün, paltar... Biraz pul verdiler, koydular beni poezden gönderdiler Bakı. Biraz sakin olsun, seni hiç aktaracağım seni. Mənə elə gəlir ki, ola bilməz ki, ana olasan, heç olmasa evlatlarının birini, ya birini şəkli gəzdirməyəsən yaxanda, cibində. Var? Ay Allah! Ay Allah! Biz bu şəkili tapmışıq. Gördüm, amma monitorda da göstərilir. Nahəmin şəkili. Görürsünüz. Hansı qızınızdır bu? Nərgizə. Nərgiz. Nərgizə. İndi neçə yaş eləyir? Neçə yaşı var? 4 yaşı. İndi neçə yaş eləyir təqribən? İndi neçə yaş olar? Axırıcı dəfə 11 yoxsa 12 yaşında görmüşsünüz? Gördüm, mən yanımda idilər. Prosto uspevat eləmədim gətirməyə şəkillərində. Qorxam, mən qorxurdum çölə çıxmam, bilmirdim ki. Mən meşədə çörəyi yerdim, mən bacılarım, mən qardaşlar orada gətirdilər, çörəyi orada yerdim. Ay Svetlana xanım, mənə elə gəlir ki, qaynananız uşaqları əlinizdən alıb. Aldı da. Düz deyirəm. Aldı da, mən deyilə deyirəm. Aldı. Aldı da, vermədi da. Bu çarəsiz qadını qınıyırım. Pul yox, sənəd yox. Didərgin salındı ölkəsindən, dövlətindən, xalqından. Gəldi Azərbaycana. Heç bir sənədi kağızı yoxdur. Günahkar kimdir? Əmsi oğlanları. Onu öldürmək istəyənlər. Svetlana xanım, siz birinci dəfə ki gəldiniz yoldaşınızın alıcı Azərbaycana. Neçə il burada qaldınız? 1 il, 2 ay. Həmin 1 il, 2 ay burada niyə qaldınız? Yoldaşınız türmədə idi, düzdürmü? Onu qutarsaydı. Başa düşdüm. O türmədə olduğu halda siz burada neyəcəkdiniz? Bax, övladlarınızı qoymuşdunuz orada. Qayda bilərdiniz də, düzdür? Bilirəm, aman yoldaşınızı getdi, mənim gələdə bilmiyyətdə. Bildim, yoldaşınız buradadır. Üzr istəyirəm, İlham mənim. Yoldaşınız artıq məhbəsdədir, düzdür mü? Türmədədir. Siz həmin 1 il, 2 ayı burada qalmaq əvəzinə yaxşı olardı ki, övladlarınızın yanına qayıdardınız. Niyə qayıtmadınız? Bax, o sual ortaya çıxıb. Qaydanda məni yanında idilər, o uşaqlar yücədən. Biz dalaşmadım. 1 il, 2 ayı ki, burada... Dalaşmadım, elə getirdim. Bildim, ana, qurban sizə. Yoldaşınız burada idi türmədə. Siz artıq onun yanında qala bilməzsiniz, düzdür mü? Sual ortaya çıxır da. O içəridədir, siz də çöldə. İçəridə deyildi, komendatura idi. O fermada məni yanında qalırdı da.
Bir yerə qalırdım biz daha. O bir il 2 ay. Hə. Həbsxanada qeydiyyat olub amma bir yerə. Bir il 2 aydan sonra necə oldu? Qayıtdınız Gürcüstana. Sıraqı qutardı, çıxdım biz getdim. Qayıtdınız Gürcüstana uşaqlarınızın yanına. Sonra nə oldu? Sonra da ərini öldürdülər. Öldürdülər onu. Və sonra niyə gəldiniz? Övladlarınızı atdınız yanınıza. Bunu da gizlədim ki, gizlədimlər ki, bunu öldürməsinlər əmisi oğlanları. Sənədlərini də cırıb atıblar. Hamısı şıramışıram, hamısı. Hamısı şıramışıram. Burada müəmmalı nəsə var. Nə qədər bunun bədənində şıramlar var ki, bura xanım. Həmin anda başına gələn hadisələrlə bağlı. Bıçağından burada öldürdülər məni. Bıçağı tutdum, buradan da kəsdim, buradan da. Sizi kim gizlətdi? Anası. Mənim bacılar, mənim qardaşım. Yaxşı, başınıza gələn hadisələrlə bağlı. Ananız bilirdi də sizin iki övladınız var. Anam öldü, mənim anam öldü. Yox, bildim, sizi gizlədən kim oldu? Bacılarınız. Bacılarınız bilirdi də sizin iki övladınız var. Bilir. Onlar niyə o həmin o iki övlada yəyə çıxmadı? Deyir ki, qurucu qandı da, amma bizə deyir ki, öldürəcək bu onlar, qurucular da öldürəcək bizi də. Axı, qayda var, qanun var. Onlar niyə müraciət edir? Sizin deyəlim ki, hüquq savadınız yox idi ona. Heç bir yerə əlini çatmırdı. Bacılarınız nəyə müraciət eləmək? Burada o qədər qaranlıq nüanslar var. Ana, icazə verin mənə. Deməli, Kübra xanım bayaq dəfələrlə o sualı verdi ki, tam yəqinliyə çatsın. Düzdür, yenə yəqinliyə çatmadınız. Baxın, anam, tamam müharibədir. Gürcülərlə sizin aranızda müharibə gedir. Amma ondan əvvəl qeyd edirsiniz ki, əmi oğlanları illərdir gürcülərin içində yaşayıblar. Onların çörəyini yiyiblər. Orada tanışlıq olub hər nəsə. Ondan sonra tamam müharibə başladı. Nəticədə sizin bir qardaşınız, atanız keçsin. O yoldaşınızla bir, nə bilim də müharibə. Əmi oğluya nə çatır ki, gəlir. Nəticədə axı sizin uşaqlarınız atasız qalır. Bəlkə bir başqa problem olub. Bəlkə İndi mən bir sual verirəm. Bəlkə atasız, həmçinin anasız. Bir dəqiqə, xahiş edirəm, bir dəqiqə. Bir dəqiqə, bir dəqiqə, çox xahiş edirəm, üzr istəyirəm. Bir dənə sual verəcəm. Sizi bax, Gürcüstana qaytarmağımı istəyirsən? Yox. Yox, qurban, məni burada öldürmək istəyirdilər də, öldürmək istəyirdilər. Mən 34 il içində, 35 il içində məni axtarmadılar. Mənə dedilər, get, sakitləşsin, axtaracağım. Kim axtardı məni? Mən pis bacı deyildim, qardaşam da çox çömelirdim, bacım da çox çömelirdim. Mən qurban olun Azərbaycanın torpağı, Azərbaycanın balalarım. Karantin vaxtı mənə Azərbaycanlı uşaqlar zibil içində bırakmadılar, xəstəlik tutmayım mən, çömelirdilər mənə. Karantin, Azərbaycanın balalar, yaxşı, sizə bir söz deyim, niyə vətəninizə qayıtmaq istəmirsiniz? Biz sizə kömək edək, sənədlərinizi düzəldək. Aparaq Gürcüstanda. Ara gedim mən vətəmin, indi mənim çıxınvalidən kim qaldı ki? Qızlarınız? Övladlarınızı görmək istəmirsiniz? Onlar çıxınvalidən olsun da, onlar qurcu çantın içində yaşayırlar da. Hə. Qurcular yanında gedim mən. Mən ilə gəlir ki, onlar sizi axtarmayıb, ona görə siz olur. Heç kəs mənə axtarmadı, mənə axtarmadı. Mən onlara mən lazım deyildim, mənə də lazım deyirlər. Svetlana xanım, bəs övladlarınız əgər sizlə görmək istəsələr, yenə getmək istəmirsiniz övladlarınızı görmək üçün? Ay doktorumuz, görmək istəyənlər. İnvanı da bilirdilər də, gələrdilər də. İlham müəllim, elə danışırsan. Kübra xanım, ay Kübra xanım. 35 ildə axtarımı, necə evlad? Bu xanım. Övladın nə günahı var idi? Buyurun. Çəkilsə bir əsər olar. Mən deyəmirəm. Nə istəyirsən mən? Nə istəyirsən? Bax, biz sizə nə köməkli geliyək? Bir az mənə köməkləsin, maliciləsin. Malicə. Bir pasportun düzəltsin də. Pasportu, şəxsiyyət vəsiqə düzəldək. Qocalar evinə ver mənə. Qocalar evinə? Hə. Qocalar evinə yerləşdirməmiz istəyir. Məncə yerləşdiriləcək bir insandır. Çünki onu heç kim axtarmır. Heç kimdən də imza alası deyilik ki, bunu istəmirsiniz. Yəni, tək bir insandır. Səni yerləşdirmək olar ora. Ancaq sənədini düzəltmək lazımdır. Sənədini düzəltmək üçün artıq 35 il keçib. Sənin kökdə bir, heç bir, yəni bir yoxlama kağızın ya bir şey yox. Birinci növbədə miqrasiyada mənsubiyyət arayışı olmalıdır. Qanunvericinin tələbinə görə. Mən belə bir şey istəyirəm, Elyam. De. Mən... Hörmətli ekspertlərimiz, dəyərli əməkdaşlarımın, mənim əziz əməkdaşlarım, belə bir şey eləmək istəyirəm. Özüm üçün, vicdanım rahat olsun. Bu xanım istəsə də, istəməsə də, onun sənədlərin düzəltdirəcəyik.
onu doğulduğu boya başa çatdığı yere aparacağım. Zəmanət mən dururam. Göstərim, görüm, qəbul eləməsələr yenə götürüb gətirib qocalar evinə verəcəm. Bir dənə reklamlara keçək, ondan sonra qayıdaq. Doğrudan da çox qəribə talihlər var. Hamını qınayır. Amma elə şeylər var ki, heç kim heç kimi qınaya bilməz. Və heç kimin ahın yığmaq olmaz. Ah yaşadan adam kiməsə ah yaşadırsansa, mütləq o ahı sən yaşamamış bu dünyadan köçməyəcəksən. Yaşanmadan acıdan danışmaq asandır. Bir gün İbn Sina sual verirlər ki, görürsən bu dünyada dərmanı tapılmayan dərd varmı? İbn Sina cavab verir, dərmanı tapılmayan dərd mərdin namərdə möhtac olmasıdır. Gör, nə ağıllı kəlamdır. Allah bizi namərdlərə möhtac eləməsin. Allah hər birimizi düşman qapısına göndərməsin. Və acılı şirini həyatımızı elə yaşayaq ki, heç kim bilmir bugün sabah başına nə gələcək. Heç kim bilmir ki, sabahı nə olacaq. Bugün böyütdüyümüz, qurban qazanla dünyaya gətirdiyimiz evladın hər yaşında ona yaş keçirdən, hər yaşında ona böyük hədiyələr alan evladımızın sabahı nə olacaq? Ona görə də qadanız alım, qurban olum, rica edirəm. Heç kimi qınamayın. Heç kimin başına nə gəlir, onu Allah bilir. Və o insanı qınamayın ki, sən belə oldun, sən elə oldun. Əsl insan o acını deyir, qolu kəsiyin, dərdin qolu kəsiyi bilir. Sən nə bilirsən, bu ana nələr çəkir? Bəyən bu ana bəxtəvərlikdən mi uşaqlarını atıb gəlib? Bəyən bu ana, üzr istəyirəm, harınlamış dağdan mı uşağın atın gəlib? Bu ana gör nə qədər, bunun əlindəki bir şıramlara baxın. Belə bax, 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 belə, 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 doğram, doğramdır. Bu ana, bu ana. Canını götürüb qaçıb. Tank? Tank həm apardılar məni, orada qoydular məni, YouTube verən. Bir, beş dəqə çəsirdilər belə. Aha. Qan içində qoydular. Başa düşdüm. Ana, mənim anam, mənim canım. Ondan sonra mən çölə çıxmırdım. Gecə edəm, damda gizlənirdim. Gecə damda idim. Gecə damda idim, gündüz edəm işədə. Süleyman bəy, bunun sənədlərini biz ala bilərik də. Təbii ki, dövlət orqanlarına müraciət edərik. Digər məsələlərə də şəxsən mən özüm kömək edərəm. Məsələ sadəcə sənəd işini həll etməkdən bir dövlətimiz yetərincə, Kemal müəllim düz dedi, humanitar addımlar atır bu məsələlərdə. Hətta yəqin ki, lazım orqanlar da bizi izləyir, bizə köməklik edəcəklər, xüsusi bir köməklik edəcəklər ki, yəqin bu gözü yaşlananın məsələləri həll olunsun. Və mən buradan da bir dənə digər bir sözü də verim ki, bu sənəd məsələləri həll olduqdan sonra elə kollektivimizlə birlikdə təşkilatçılığı bizim qospital edər. Buradan təbii ki, bu işin bir maliyyə tərəfi də var da. Buradan təbii bir ki, insanın bəli. Gedməyi, xarici bir ölkəyə qayıtmağı, orada qalmağı və digər xərcləri bunu da bizim qospital olaraq babalı götürürük. Babalı, sərvərim qoynuna. Deməli, biz buradan miqrasiya, dövlət miqrasiya xidmətinə müraciət eləmək. Bu xanımın sənədlərini, çünki xanım 35 ildə Azərbaycanda yaşayır, heç bir sənədi yoxdur. Varlığı, yoxluğu, ölülüyü, diriliyi, qeydiyyat, məlumat yoxdur. Sadəcə əlində doğum haqqında şəhadətnamə var. Yetər o da. Bəli, o yetər. Gürcüstan vətəndaşı olduğunu. İstəyirəm o sənədi də monitora diqqət edin, o sənədi təqdim edək, zəhmət olmasa. Sənəddən görünür ki, bax, bugün, baxın. Bax, bax, bax. Bu xanım
Gürcistan vətəndaşıdır. Mən inanıram ki, Sovet İttifaqı dövründə Gürcistan Gürcistanda doğulub, Gürcistan vətəndaşıdır. Burada arxiv idarəsi də var. Bir inşallah orada müraciət edəcəyik və bunun əsasında biz sənədi alacağıq. Gürcistan səfirliyinə də müraciət etmək istəyirik. Çünki Azərbaycanın Gürcistan səfirliyi bizə bu məsələlərdə. Azərbaycanda nümayəndəliyi var, bəli, var. Var. Ora müraciət edəcəksiniz. Bəli, Teymur Əliyev küçəsində. Bəli. Ha, yaxşı. Mən narahat idim ki, bu da yoxdur. Yox, var. Ona var. Görə sual verdim ki, var. Hiç olmasa bir yoxlama olur da biz indi deyirlər rusca danışmayaq. Ona görə də bir yerdən alırsan. Ona görə də dedi ki, biraz səbirli olaq, bunun sonuna gəlir çıxar. Deməli bu xanımın sən işin demək olar ki 50% hazır. Bu xanımın sənədin alırıq və bu xanımın bütün sənədlərini toplayırıq. Bütün Gürcistana otururuq burada. Bizim gedənə qədər, Gürcistana gedənə qədər Gürcistan xanımın vətəninə Gürcistan səfirliyinə müraciət olsun. Bizdən yox. Onlar müraciət eləsinlər, oradan bizə bir cavab gəlsin. Çünki biz ora yalın ayaqla getməyək. Bəli. Biz əhqabımızı geyinib gedək. Mütləq. Yəni, bizə bir xəbər versinlər ki, hazırlıq gedək. Orada deyəcəklər, örgənəcəklər və bizə bir xəbər verəcəklər. Ondan sonra biz, inanın ki, mən elə bilirəm ki, sizin qızlarınızı da tapacağız. Sözünüzə qüvvət, mən onu deyəcəkdim ki, onlar uşaq olub, bilməyiblər. Yəni, onlar psixoloji onlara çox təziklər göstərilib, anaya qarşı öyrədilib. Siz anasız, siz müraciət edərsiniz. Yəni, mən düşünürəm ki, övladlarınız da sizi görmək istəyəcək. Mənə bircə həftə vaxt lazımdır. Onun gedib bütün nəslin kökünü çıxardım, hamısını göstərim. Mənə İlham Mirzəyev deyərlər. Mən bir dənə sual vermək istəyirəm. Ən həssas bir nöqtəyə toxunan, məni narahat edən. Mənim anam. Dənim qurban. İki dənə qız evladım var. Yəqin ki, bu dəqiqə nəvələrin də var. Anam. Sonuncu dəfə onları 11-12 yaşlarında görmüşsən. Bəli. Niyə qızlarınızı görməksin? Bəlkə görəcəksiniz, sevəcəksiniz. İstəyirəm, niyə istəmirəm, görməyə istəyirəm. Bəsma onlar məni 35 il içində heç kəs axtarmadı. Nə bilirsən, anam, bəlkə onlar uşaq olublar, siz axtarın onu, mənim siz sevginizi bildirin onlara. Məndən boyu yedilər, qardaşlar da bacılar da. Yox, bacılarınızı demirik, övladlarınızı. Mı? 11-12 yaşında qızlar bunu necə axtarıydı? Uşaqdır. Və uşaqları səni necə heykəl... Əlbəttə, onlara psixoloji təzik ediblər, sizə qarşı onları öyrədiblər. Uşaqdırlar, onlar. Bax, sonuncu dəfə qızlarınıza məktub yazmışsınız, bacılarınıza, qardaşlarınıza məktub yazmışsınız. Yox, üç il, qələndən 3 il alırdım məktub. O da qorxundan öz adını vermirdim. Yaxşı. Bazılarınıza, qardaşlarınıza məktub yazmışsınız. Qızlarınıza necə? 2 il məktublaşmışsınız və qızlarınıza məktub yazmamışsınız. Yazdım, amma onun cavabı qaldı. İlham, yazmışsınız. İlham. Verməzdər axı o məktubları uşaqlara. O məktublar durur. Yox. Niyə? Məktubu göndərib axı. Yox, məktub alıb axı. Kübrə xanım, o işlədiyi yerdə yanğın baş verib. Çünki bütün sənədlər, çəkililər hamısı yanıb. Ferma olub, qutardı, dağıdadılar. Ferma olub, donuzçuluq ferması. Valla İlham, orada yanıb. İlham müəllim, bu qədər şəkillər, bu qədər rəsmi sənədlər qalıb. Qızıldaş da idi, Qızıldaş uzaq deyil ki burada. Azərbaycan. Sağ olun, siz dediniz, sizin yaşadığınız adres Gürcistan hansı şəhər olub? Nədir? Gürcistan hansı şəhərində yaşadınız? Xinvalidə. O şəhərin əhalisi görəsən nə qədərdir indi? Yəni, Gürcistan bilirik ki, çox da böyük bir ölkə deyildi ərazi olaraq. Yəqin ki, orada, hazırda, uzağı 200 min, bilməsək 300-500 min insan yaşayır. Və İlham müəllim, mən inanmıram ki, orada bizim bir Azərbaycan vətəndaşlarından, vətəndaş düz söz olmadı, Azərbaycan millətindən olan insanlar olmasın. Yetəncə məncə şəkildə göstərdik. Mən düşünürəm ki, biz o şəhərdən xanımı yaxınlanan çox asanlıqla tapa bilərik. Çünki nə qədər böyük bir şəhər ola bilər məntiqən. Və nə qədər orada Nərgizə və digər qızınızın adını unutdum, o adda bacı ola bilər. Süleyman bəy, mən bu xanımın analığına şübhə eləmirəm. Niyə görə? Niyə görə? Mən onun müsahibəsini bircə-bircə, saniyə-saniyə, dönə-dönə qulaq asmışam. Bu ana böyük bir, belə bir fikir deyir. Firmada işləyən zaman Azərbaycanlı bir xanım
həbsxanaya düşür, həbs olunub, həbsxanaya düşür. Onun bir qızı qalır, 4 yaşında. O qızı bu ana öz evladı kimi yedizdirir, içizdirir, öz balası, öz vəsaiti hesabına saxlayır, böyüdür. Deməli, bu anaya 2 yaşı olanda, bəli, bəli, 2 yaşı olanda həbsxanaya düşür, 4 il o uşağa bu xanım baxır. Deməli, bunun anağına, həbsxanadan çıxana gələr, yo, analıq edir. Yox, söz demək olmaz. Mən ana da əlbəttə anası ki ölməyib, o uşağın qalır, düzdür. Deməli, bu ananın analıq hissi ölməyib. Başqasının uşağına analıq eləməyə bacarıbsa, deməli, heç uşaqların da analıq hissi o ölməz. Bəli. Amma evladın gərək anaya qarşı, o da qaynanası yəqin ki, deyib, anan qoydu, getdi. Nə deyib, onu bilmirik. Sən özünü qınamaq olmaz. Bəli. Heç kimi qınamaq olmaz. Ananı didərgin salıb. Mən nə arzulayıram ki, İlham bu yolda ananı yollayıblar, didərgin salıblar. Bu böyük bir şeydir. Bir gürcü qadınını, bir asetin qadınını biz bu günləri müzakirə elədik, həyatınla tanış olduq. Çox üzüldüm. Bəli. Bir qadın üçün elindən, obasından 35 il gəlib başqa bir dövlətdə sənədsiz zatsız, donuza bax. Bəli. Kimsə sənə bir damcı, balaca bir ev düzətsin. Zibilliklərə axtar. Bəli, bəli, bəli. Oradan yırdırlarını sağ. Amma indi o sağlığı üçün bura gəlib. Elə bilirəm ki, Süleyman bəy. Haranız ağrıyır? Onun sağlığı yeri yə bilmirdi, görmədim, beli ağrıyır. Belin ağrıyır. Bu Gülnar xanımlıqdır. Mən, o Gülnar xanımlıqdır. Gözünüzə də inşallah bizim Benjamin doktor baxar. Xanımın necə deyərlər, məsələsi 3 hissədən ibarətdir. Birincisi, müalicə eləməliyik. İkincisi, sənəd işlərini həll etməliyik, təpədən dırnağa geyindirməliyik. Üçüncüsü də inşallah ki, bir səfər bizi yəqin ki, gözləyir. Mən istəyirəm ki, növbəti qəhrəmanımız haqqında məlumat verək. Sujetimiz var. Biz araşdırma apardıq, müraciət elədilər. O qapıya getdik, araşdırma apardıq və hal-hazırda sizə təqdim edirik. Baxın, sujetimizi izləyək, sonra söhbətimizi davam edək. Sonra qəhrəmanımızın həyatı barəsi də sizin hamınıza hər şey aydın olacaq. Mən 1970-ci ili avqustu biri anadan olmuşam Yuxarı İlgah kəntində. 1989-cu ilin avqustun 28-ində ailə qurmuşam. 2 dənə evladım olub, bir qız, bir oğlan. Oğlum 2012-ci ildə əskər gidib, 2014-cü ildə Şahin zəng elədi ki, ana bəs çıxırıb gəlirəm əskərlikdən, buraxırlar bizi. Biz də sevindik, hazırlıq görürdük evdə. Bu momentdə açıb qapını yoldaşım girdi içəri. Yoldaşım gəldi, dedi ki, durun, qaçın, ev partlayacaq. Biz də durduq ayağa, baxdım, gördüm ki, ev yanır, qutalır da, az qalıb, balkon tam yanıb. İstədim əşyalardan alıb, atım, ata bilmədim. Heç nə çıxarda bilmədik, hamısı yandı. Yoldaşım qışqırdı ki, tullandı, mən də tullana bilmədim, təzə əməliyyatdan çıxan adam idim. Qışlarımdan tulladı mən aşağı, hələ aşağı tullamağını bir də gördük ki, nəsə partladı evdə. Bilən bilir. Həsrət nədir, qorxu nədir, möhnət nədir? İndi xatirənə bürünürəm, sənsiz yaman üşürəm. Zəhmətlə əlləş vurur, al sevinə-sevinə axırdı da yansın. Nə bilə bilə. Getdik, orada-burada qaldıq bir müddət, kirayələrdə qalmaq, kiray pulu, çox çətinlik çəkdik. 2014-cü ilin iyul ayının 1-i ev yanmışdı, sonra 2015-ci ilin iyul ayının 4-ü yoldaşım rəhmətə getdi. Mənim İlham müəllimdən bir xahişim olacaq. Çox xahiş edirəm ki, bu məsələdə mənə köməklik edəsiniz. Thank you.
əziz bacım. Müraciət eləmişsən. Biz də sizin müraciətinizi cavabsız qoymadıq və anındaca çəkiliş qrupamız gəldi, çəkdi Qubada. Hansı kənddir? Gültəpə kənddir. Göytəpə? Gültəpə. Gültəpə. Yanmış evinizi də çəkdik, sizi də dinlədik. Mən elə demək istəmirəm, siz bura niyə müraciət eləmişsiniz. Amma onu bilirəm ki, istəyiniz var. Bəli. Düzdür mü? Bəli. Mən bilirəm ki, o çox problemli məsələ deyil. Yaxşıya doğru proqramının gözəl əməkdaşları var. Bir-birindən savadlı, dəyərli, yetərincə hər şeyə qadir olan. Əgər səhər 3-də, 4-də çəkiliş üçün burdan Lənkərana gedirlərsə, burdan Qubiya gedirlərsə, Qızıldaşa gedirlərsə, eşq olsun, eşq olsun bizim komandamıza. Hamınızı bircə-bircə öpürəm. Başda Tahirə xanım olmaqla, Sona xanım olmaqla, Günel xanım olmaqla, Cəmil bəy olmaqla, səs rejissorumu bayaq qeyd edəmədim, Rinat bəy deyir ki, indi səsi alacam, mənim adımı çəkmirsən. Amma yox, hamınızı sevirəm. Rejissorumuz Fəndiyar bəy, bizim bir-birindən dəyərli operatorlarımız. Sizə bilirsiniz niyə bunları deyirəm? Məni tək görürsünüz burada. Elə bilirsiniz ki, hamısı ilham edir. Yox, ilhamın arxasında elə böyük dəstə dayanıb, elə bir ordu dayanıb və bu ordunun da başında elə bir gözəl, dəyərli insan dayanıb və inşallah ki, mən inanıram ki, onlar məni xalqımızın yanında üzü qara qoymayacaqlar. Əyləşin, xoş gəlmişsiniz. Biz sizin müraciətinizi eşitdik, dinlədik. İnşallah ki, kömək eləyəcək. Bunu yadınızda saxlayın. Hamı yadında saxlasın. Əgər yaxşıya doğru verilişinə üz tutmuşsunuzsa, bu qapıda gəlmişsinizsə, qaynar xattımıza zəng vurmuşsunuzsa, heç bir müraciət cavabsız qalmayacaq. Araşdırırıq, axtarırıq, tapırıq, müalicə edirik, kömək edirik. Hamısı göz qabağındadır. Biz müraciət olunan hər bir vətəndaşımıza həssas yanaşırıq. Bax, burada da heç kimin şəxsiyyətinə toxunmuruq, acılamırıq. Onların acısını acı bilirik, dərdin dərdimiz bilirik. Köməyə gücümüz çatırsa kömək edirik. Mən Svetlana xanıma yaxınlaşmaq istəyirəm. Niyə görə? Çünki burada kimsəsizdir, qəribdir. Bu günləri bizim Ali Baş Komandamızın gözəl siyasəti nəticəsində güclü dövlətimiz var, güclü ordumuz var və bu günləri əgər biz düşmənə, balalarına konfeti, peçeni, çörəyi, suyu əsirgəmiriksə, mərhəmətli xalqıq. Çünki biz bu dövlətin nümayəndəsiyiz. Biz güclü dövləti, qalib xalqıq. Biz təkcə azərbaycanlılara deyil, bizlə dostluq eləyən hər millətə qapımız açıqdır, dostluğumuzu göstəririk. Qapımız açıqdır, çörəyimizi yedizdiririk, süfrəmizin başına keçirdiririk. Yetər ki, nankör çıxmasınlar. Qonşulara kömək eləməyə bacarırıq. Mən bu ananı... Ay Allah, mənim nə qədər analarım oldu. Ay ki, boş. Nə qədər anam oldu mənim. Mən sabah da bu ananı gözləyirəm burada. İnşallah bu ananı gözləyirəm. Bu anıya həmi müalicə eləyəcək, narahat olma. Sənə kömək eləyəcək, sənə yardım eləyəcək. Söz verirəm, arxanda duracaq. Sabah yenə də gözləyirik. Zamanımız az olduğuna görə sabah inşallah yaxşıya doğru proqramı saat 12:00-da gözləyin. Svetlana xanımın bir çox qaranlıq qalan maraqlı məqamları sizə təqdim edəcək və bizə müraciət edənləri yenə də sizə təqdim edəcək. Sağ olun, sağlıqla qalın.